Kanala abone olmağı ve bildirişler açmağı unutma. Ha, davay, gel getdik, gel. Gizli silah var burada. Oyun izleyicilerden bazıları videoya attı. Kim idi? Rako Hero idi, eləm atan. Rako bizə video attı. Ha, neysə, o bizə qəşək videoya attı. Deyir, burada qəşək gizli bir dənə silah yeri var. Və o gizli silah oyunda ən güclü silahlardan biridir. Amma o tərəfə düşmək var gedib. Bilsəm ara, hə? Oyun yəni RPG-yə döndə mağaralarına zatma. Skyrim-lə Vidimak bilə. Sən RPG-dən betərdi. RPG-də da onsu da Dying Light yox. RPG elementləri var. Hə, elementlər var. Survival RPG deyək. Ayda, çölə düşdüm, ayda. Düşdü, çölə düşməli onsu da, gəl. Qaçsa arxamdan gəldi. Qaç, tutum. Amok, agresivdir bu. Amok demişəm ki, PUBG Mobile pisdir, qaldanımca qaçsın. Kömək elə. Sən, ala tapdım, gəl bura. Səhv yerdəyik. Amok, kömək. Adam da var xilas eləməyə, gəl. Davay, kömək eləyək. Şəp, uff. O, mənim təpim niyə belə güclüdür? Bunlar qabaq belə eləmirdilər, ha. Bunu xilas elədik biz. Drop da var qabaqda. Gidək. Ola, bu nədir? Missiyası eləmək üçün. Amma drop. Gedək, yaxşı, dropa gedək ya. Dropa gedək, dropdan da sonra şeyə. Gizli silaha. Ha, gizli silah nədir belə? Machete. Afta... Ohohoho, machete. Ümid eləyirəm ki, machete tez-tez qırılmaz bizə. Bilmirəm, amma düzətmək olur da. Machetənin şeydir, resepti. Machetənin resepti. Ha. Getdik. Of, nələr tapmaq. Polis maşınları görsəm mənə denən, yaxşı. Belə furqondu, polis furqonları. Polis furqonları? Ha. Nə qardın sən? Orada agresiv zombi vardı, onu partlattım. Bu nədir, yanından kimi arxamdan qoyurlar? Mən yuxarı çıxıram və bir şey. Bunlar gəldikcə gəlir, bunlara. Bu yaxın açsınlar, vurum. Vaf, sök, qutardı. Tapancamı ver. Gözdə. Ayələ, burada heç nə yox imiş. Bayaqdan yalandan döyüşürmüşük. Xıyarsan. Sən təpiyinlə niyə sayt atılaraq bunlar? Mənimkinlə də. Nəsə update gəlib, başa düşmürəm. Madə maraqlıdır, bizim... Bax, bura çıxırsan, Mag. Tez ol, çıxdan tupuy. Ay bilə, alınmadı. Qaç, qoy, mən bir dəfən çıxım, təkrar eləyərsin. Oradan hara çıxmaq lazım? Yaxşı, ora bandın, oradan hara. Oradan hara. Oradan baba, bunun ucuna. O da çıxan buram nəsə. Bura? Hala, qaç. Əşi, qoy mənə problem də, oy bolyo. Bax, o ışığa, bax, o ışığa. Lan, pışqanı tutu. Ha. Belə? Uy da, nətər! Belə? Oradan da yuxarı. Amma pritsel tutmalısın, şey yaparası, fanarika pritsel tut, vəsio. Hə, tutdum. Pritseli burası orada tutmalısın. Buradan da bura, qulaq az. Buradan ora. Yuxarı qalxsan, prosto. Oy da. Prosto yuxarı qalx. Oranca pondu. Onu eləyəm. Krayna, ay bilə. Kraya bax da, qırağına bax onun. Abi, söv.
Buradan yine elə. Gəbra, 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 gəbra. Hara bura? Qapıları bura yoxluyuruq bunları gə. Nə qatıqlısın? Hara gəlim? Çıx da yuxarı, çıxamadın. Damıq. Olur, olur, olur. Hə, vəsio, tapdım yerini. Gəl. Aa! İndi lampışıqayı çatamıram. Çox gözəl, çox gözəl. Nədən çıxa bildim mən? Hada belə vəsio, indi gəl bilsəm nə qayırıq. Mən bura çıxıram. Bak, burada bəlaca bir dənə kutu var. Harada burada? Ha, tapdım sən. Gördün? Bu kutu açılmır. Bu kutunu 50 dəfə təpikləmək lazımdır ki, açılsın. Tak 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 tak. Qabel eləyirik. Hərəmiz 50 dəfə. Yox, aa, birimiz açsaq məncə bəsdir. Sən canını doldurdun, meyə xiyar. Ölə. Ala, birimiz canını açaq da, birimiz açarıq ki, ayıb yox. Sən qıraqda dur. Mən deyəndə işin olmur o. Mən təpik oyunda sayılmır təpik. Haa, mən vururum təpiyi, ona görə yəqin. 50-dən çox vurdun, amıqsan ta. Ala, yox, səbr elə. Mən... Deməli, bu sirri bizə izləyicilərdən biri dedi, sağ olsun, rak oydu yəqin deyən səhvləmirəmsə. Səhv dedim sözürü, saysın. Vabşəm, deməli, oyunda gizli silahlar var imiş. Excalibur qılıncı var. Bir də bu... Maçete var. Maçetenin şeydi bu. Resepti. Vso açtım. Certo. Düz vidmaqda kimi. Korek maçete. Da korek maçeten düzeltmek için. Bence kok maçet. Aptana korek maçete. 10 tane alkagol lazımdı. 20 tane metal part. Udarına bak bir tane. Neyse de udar. Bak da. Mən bilmirəm ama nəyə girdilər? Çirçörlərə gir. Hə, çirçörlərə gir. Bax, buralarda bir yerdə olmalıdır o. Nə? Excalibur! Hansımız çıxardacaq evanı? Bax, bu ikinci qılıncı da bizə Rakohira 100% dedi, onu bilirəm. Birinci maçetini Rakonun məsləhəti ilə araşdırdıq, gizli silah kimi tapdıq. İndi isə əsas məsələ Excalibur-u tapırıq. Excalibur orada da. Deyir, kiçik bir adacıqda olmalıdır. Kiçik bir adacıq. Videonda bəddə nə ki, Discord kanalım vardı, yoxsa çox adam. Bu arada, hə, Discord. Bəli. Ya da ki, elan elədik. Elan eləmişəm əslində. Vobşim, kanalın rəsmi Discord serveri açılıb. Qoşulmaq istəyənlər üçün linki rəydə buraxıram. Və ya mənə Instagramda yazın, harada istəyirsiniz yazın, sizə Discord linkini atım. Discordda izləyicilərlə əylənirik, söhbət edirik, məzələnirik, vəbşəm, hər şey edirik və Excalibur tapıram burada. Oha! Nənə götürürlər? F-i basa saxlı. Uy da ona bax, az-az dolur. Məndə F düyməsi yoxdur, bəlkə sən qaldırırsan deyə. Ayda az-az dolur, belə dəyişət. Amma mənə qoymur çıxartmağa. Çünki mən çıxardıram indi. İndi mırt olar, əgər təhsilsən də olsa. Çox mırt olar. Uyda, bu çox gecdə olacaq. Vabşəm, Discord kanala üzv olmağı unutmayın. Az qalıb, dın-dın-dın-dın-dın-dın. Rako, öpürəm sənə bu ipucu üçün. Mən çıxardamıram, ma yoxdur. Var, yerdədir, aptana. Ha, yox. Mama F-i bas saxlamaq zət lazımdır. Amıq, ohoho, Excalibur. Excalibur. Niyə palibur? Yanır, bu, qaqaşın yanır. 14.000 qiyməti var. 7 dəfən təmir eləmək olur. Gedək onda. Buna bax. Amıq, göz necə seç? Sumkada seçsən də, götürsən seçsən. Uzunluğuna bax, qılıncım, bulya. Mən düşdüm. Səhsə bu, həəə. Zomya, demə deyə.
Ka! Ka! Ay yiler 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 yiler. Amık çocuk birini amık birini öldürme. Birini öldürme. Ala drop var. JT drop götürme ya. Aa cozda cozda bir şey gelemez istirem okey. Birini öldürme derim öldürür yamsın. Ece gitti adam olacak adam öldürersen. Bir tane bir tane amık bu ne kadar öldürebilir? Ne mene ne mene da. Aa bir tane geçeden geldi da o. Geçeden aa geçeden öldürer iki bir tane drop'u götürey. Çattım ben adam zat yok. Ben golf katma hiç vakit demişim sağ. Allah sen golf drop'u götürmek için katıram ki adamlar gelmesin. Bir de adamlarla niye kırışırız ki? Amık Excalibur'umuz var. Excalibur bir kenara bize Excalibur'dan daha güçlü olan machete var onu düzeltmek lazımdı. Bana bir zombi. Aa bu arkanda arkanda öyle. Yoktu. Dana eri bassa saklıyorum təmir olmur. De zombi yoktu ama gidelim zombi tapaq. Bir şey diyeyim sana. Sonsuz değilmiş 7 defa vurmaq olurmuş. 7 defa? Ha mende şu silah kırılır yazır ki kırılır. Böyle mende de. Görürüm bak. Bunu bir tane öldürüm. Onu da. Şu. Harap oldu. Amık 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 gözler birini öldürme öldürme. Bir şey eleme istirem. Şu adam öldürmür daha. Bağırsan mı? Sen yanlı gel sen yanlı gel. Brat bunlara yakın durma bunlar sen. Öldü bunlar güçlüdür nasıl? Yıkıldım ben öyle. Kömeyle. Öllemen 22 saniye. 20 saniye. 19 saniye. 18, 17, 16, 15, 14, 13, 12, 11, 10, 9, yapıram. Kat. Bu ne biri? Ay bile. Yine vurdu bu kat. 28, 27, 26, 25, 24, 23, 22, 21, 20. Rahat, ben kaldıran kim kaç? Bunlar ne s**lar? Bunlar çok güçlü s**lar. S**tirsin ya. Söz söyledim ben ama çocuk bu hesablaştım. Fanarik yoktu burada, fını vururum. Fanarik yok mu? Tıdı fanarik. Ne de çömeler bu yara? Burası yanında dur, reisin eskere kaçsın kurtarsın. Zombiler öldür yanındaki bir de. Zombiler öldüren mi ama ona tepki koyabilirim. Aa dur da çöpe oğlu. Uf. Sağ ol beni yandırdın. Dur da sumo. Pussy. Dur da. Evet, o zombiymiş. Dropumuz da getdi, elden yaxşı. O xiyarını yaxlas eləyik biz. Evet, gel getdik, pox yer. Ölsün qoy. Sen de yukarı çıxın öyle tez. Qoy ölsün, tut qoy. Ay bilet, ay bilet, ay bilet. Öldüm! Öldüm, niyə? Nə üçün, niyə? Nədən, niyə? Neden öldüm? Ne için? Niye? Ne? Ne? What the fuck, bleh? Harada öldüm, brat. Dur 400 puan ötürdü. 400 puan ne adamı? Tezden doğuldun. Ha ama her şeyim inventarım içinde diyorsun. Ha, dur. 400 puan... 400 puan ne adamı? Dolar da öl, puan dediğim ne? Açko, açko ne adı? Açık öyle böyle şeydi boş ver. Korkulu değil. Korkusu yoktu. Bilmiyorum nerede. Problem şey craftingime onun bir ziyanı yoktu ki. Yoksa ancak pullandı burada crafting. Pullandı. Okey onu da. Oh kakras full canla doğuldum. Afteskalarım da yerinde. Sen yanına kaçıram indi. Haradasın ki sen? Burada. Aa düz senin üstünde.
Ha, buradan hara? Ha, dropumuz elden getdi. Ay, yox var. Qəşəy. Ha, buradan hara? Buradan. Buradan gedirik bu bura. Qaçdıq bilet. Elə bu yolun üstündən gedək. Ala orada polis maşın var. Gedək onu açaq birinci. Aa, avtobusun içindeydim mən də. Ha, yaxşı, heç nə. Polis maşını yolda gör. Polis maşında nə var ki? Polis maşını gördün dinən. Polis maşının içində tapan var. Avtobusun içində nəsə varsa. Aa, nəsə var avtobusun içində. O, batareyka tapdım. O, krobor. Krobor. Ya, bita var. Ay, Excalibur'umu qaytar. Amık Excalibur'um. Səndə bitadı. Excalibur'um, ha, so. Səndə bitadı. Qaytar Excalibur. Az qaytar. Amık Excalibur'umu qaytarmır. Все, Excalibur yox oldu. Məndə şeydi, mançirovka. Məndə mançirovkadır. Amık, şey də var burada. Tüpürəm. Orada bayaq şey var. Amık, amık, amık. Orada bayaq şey var idi. Avtobus var idi. Amık, amık. Avtobusları boş ver, düz qaç. Ala, gör, mən arayla qaçıram. Həb belə! Mən sən dediğin yerinə qaça bilmirəm. Qəşək pozisiya saxlamışam, bu da ətrafda adam falan, zombi zadı yoxdur. Sən gör, nə qədər öldürə bilirsən zombi? Öldürəm, nəsə gələ azaz. Söz çatdım körpü. Dedim də çatarsan. Aa, burada çoxlu furqon, aa, elə bu başdakı iki furqon idi bu. Of. Nə tar qoydum. Nə bozarsan üstümə. Xiyarar yavaş-yavaş gəlir, yanır ey burada. Maşınların üstündəncə get, ciddi alma zombiləri. Heç almıram şu, brat, bir yerimi almıram. Şu da bas salam. Qıraqla da qaçıram özüm üçün. Ayda ne oxşuyur abi? Ala. Aa! Her şey at furgonu. İş orasında da furgonu açamıram da brat. Niye açamırsan? Bunlar burada at çünkü. Aa, at. Ay, bunlar niye yanır öz özüne? Çünkü orada benzin var. Ve mənim silahım yandırır. Yok. Mak düş köməliysən aşağıda. Sən düş elə mənlikdir bura. Gəlirlər az ona görə deyirəm. Davay, qəbul elə məni. Qəbul elə nədir? Qoru. Aha. Açdın mı? Yox, gəldi zombi qoydu. Çox yer zombi, aç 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 aç. Sən işində olasaz. İşindəyəm də diqqətimi toparlayamır. Sağda solda bağa gəzirlər. Baxıram, baxıram. Sən burdan rahat olma burda. Söv, söv, işində ol. Qoymursan axı işində olmuş orasın zombi. Qoymursan, yox, mən səni xilas eləyirdim. Orada sağında adam gəlirdi. Adam deyəndə zombi. Vaxtı ilə adam olub, hə. Adam tüfəng. Uf. Ne tüfek? Mən molotok verir. Məsələn, sənə sağ tüfek verdi. Dur, süpür onu. Gəl sağ verim tüfəngi, gözlə. Ha, biz silah götürmüşük ona görə yəqin, gəl bura. Yox, çoğun. Gəl sağ verim, gəl. Gəl burada pul var, bunları yığ. Zombilər puldur sənin üçün. Zombilərini gömsən paçqalarını. Zombilər yananda üstündən paçqalar tökülür. Ala. Oypram. İki dənə də güllən, kiçə dənə güllən var. Ha, gəl gülləni də götür, ala. Bu tan yerdə. Aa, bax, gələ bəlkə o birisi şeyə. Gəl də keçir o birisi tərəf, hə. Ətrafı təmizlə. Sonra ikinci tayına. Gəl arxamda dur. Arxandayım, amma sən işində ol. Mən bunları mənlikdim. Üzə tapdım, gözdə prosta ad.
Vaxt lazımdır. Bellet! Mənlikdir. İşində olsan. Ay zahir edilər bunlar deyəsən. Amak tez oldu biraz. Çalış. Klaviatura mucu əlindən gedir, üstə qoşur. Yaşay. Bita, özə çox güclü bita. Patron. Patron və nə? Babi də çəkişimi çıxdı, nəmi çıxdı? Güclü çəkişdi olar onda. Gəl, gəl, gəl. Gəl bu tərəfdə duram. Təbii qoyduğuma görə achievement verdi. Hə? Biraz tez bazar tap. Allah lockpickim qutarır da, gəl. Təpi achievementi bura. Aha, babaş lazımdır burada. Niyə? İki nəfər qorusun. Ay, mən təkəm. Davay, tez ol. Çətin deyil, hard lockpicking çətin deyil. Ağzında hard deyil. Zombi var burada bu tərəfdə. Amak, mən nikdamsı. Nə tərəxı, vururaq məni, deyilsən mən nikdir. Çalışıram, elə hər yerdən gəlirlər, deyirəm mən nikdir, yəni çalışacağım. Ay, bilə. Aaaa, vaç, deyir. Dahtı döylən mən, əl çəkir. Abi çok çatın oldu ha. Ay bile bunlar çat pis yerde durup prosto bu furgon. Ha taptım diyorsun. Taptım ama ben koratsınız. Ben de tez ol tez ol tez ol bize çalış. Vurduğum yerde kurtardığım yerde. Öldüm ben. Gözde. 28 saniye 28 saniye. Çık özün apteçka vur. Çox poğa düşdük. Ay bilə, tapdığım yerdə cəyi. Çalış tez elə gələn dəfə. Davay, tez ol, indi azla, indi azla, tez ol, tez ol, tez ol, tez ol. İndi tez elə. Qutarana yaxın denən. Qutardım. Məzələnsən, qəşəyə yoxdur. Kırmızı. Sverhzvukovi patronu. Nədə götürdüm? Abi o qavağı yerə gedəmirik. Biz həm niyə? Çünki niyə? Şeyimiz yoxdur bu. Qarmaq. Qarmaqla keçmək olur? Hə, qarmaqla keçməliyik. Qarmaq da o forestdəki. Yox, Just Cause-dakı. Aa, Kriuk? Kriuk. Ha, burada zombiləri də öldür, burada bir dənə də maşın var. Xəpəm qaldı. Bir dənə maşın var. A? Xəpəm var. Yuxarı çıx birinci. Xəpəmi saxaldım. Elə sən də. Ala, deyilə. Of. Təpik vur. Dedim axı, təpik vur. Yaxşı. Təpik vuramsın, yola salarsın. Ay, güzel, gəldim. İşində ol, işində ol. Bu arada yerə yıxılmış zombilər başına vurub öldürə biləmişə. Aa, təpiklə lap yaxşı ölür, lap tez ölür. Pə. Tapança. Məndə bir dənə yaşın rəqəmi Molotok. Sən tapan, Molotok, amma məndə inventory fulldir. Molotokdan bir xeyir yoxdur. Tapança lazımdır amma sənə. Özdə yer yoxdur deyəsən məndə. Bir dənə yer boşal tapançanı götür, gör hansı zəifdirsə silahın onu tulla. Missiyalar keçməliyik, levelimiz artmalıdır ki, grappling hook açılsın. Yəni az qarmaq. Yox, çox da oynamırıq. Çox da baxmırlar qıstacam. Baxırlar, ha, yox, baxırlar. Nə o, digər oyunlara baxdıqları kimi yox. Aba, of, biz nəymiş ya, bilə, məşqə gedəndə bilə sağ sol əli. Budur. Amma yumruqla nə vaxtdan belə güclü oluruq? Karantində sağ karantində qalanlar. Ay, sənə karantində bir şey eləyirdi, sağ olmama görə gücləndi. Sağ, sol, udar. Bekarçılıqdan qolları da dəyişirsən. Məşkələ. Oy bla. Uzun 12 nəfər. Amma istəyirəm 24 nəfər. Körpüdür bura. O, gəlin, gəlin. Gözdə stamina booster düzəldim, qoy. Gəlin, gəlin, gəlin. Abi bla, sağ verdim ona hamısını. Gəl.
Bak, stamina booster vermişim sana 10 tane. 10 yarısını mı verdi ha? Bilmiyorum nece verirler. Drop elisin. Ay neyse, stamina booster mi senin? Dalaş öldür. Ha da dalaşırsan stamina gitmir. Yorulmursan. Ha yoruldun ha, ne kadar açı? Azdı kalırdı. Dalaş blyad. Max, stamina booster ver bana. Sende ne sende? Ay niye sen boost stamina? 36 tane. Ay boost stamina ver bana. Lazım döysa ha. Yaxşı özün hiç onda sada. Özün heyf olmasın. Lazım döylü. Ne heyf? Yok, yok olur ki o. Hala yok da boş boşuna düzeltir. Ama ki yolda çoxlu grill var yığamısın. Çox qəşi şeyler çıxır. Hala biz körpüye getməliydik. Gel körpüye qayıt. Qayıt qayıt. Ama ki yok hep. Öldürək zad edək de qəşi şeyler çıxır. Ha da körpüdeki zombiler öldürək de, onlar da kişi səlgayla gəlir, sırayla. Sən qabağa cümdün yoksa? Ne silah verir ki? Qızıl silah. Öldürəndə 200 nəfər. Qızıl silah verir, nasıl? Random bir silah verəcək qızıl. O random qızıl, okey. İdmançıları öldürürük hamısını bir udara. İdman paltarı var burada bəzilərində. Mən de 57'dir, 4'te 1'ini eləmişəm. Değil mi? Vissio. Ama sen başlasan ki burada sonra ne kadar şey olacak, grill olacak. Grill dediğim kutular da pakler ha. Buradan spawn olurlar, bird'dan spawn olurlar. Yok, spawn olmurlar. Spawn olmak için sahadan çıkmak lazım. Ben de olur, ben de olur. Çok olmurlar da öyle böyle. Stamina booster'ıza vermedin, emak deyirəm. Aa, niye insan stamina'ıza? Sürətli eləyəcək da, amma yorulmayasın. Yorulmuram olsun. İçmisən, Allah bilir içib. İçməmişim özüm oğlum. Of. Of. Ama klasa telireyi niye sama yumrukla gelip şey vurmağa getirdin? Antistres. Sen öl. Antistres bilsen nedir? O yere uzağını vey. Götürürsen başına başına donk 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 molotovla. O antistres. Hem şey eləyim sen öl. Görürüm ki ölüftü yine de koyuram koyuram koyuram. Əsəbləri götürür. Mən bir səhətlə mən tələsmədən öldürürüm. Ona göre stamina şey boostuma lazımdır. Sen de tələsin. Yox, stamina boost odur ki dalbadal öldürə biləsən. Bilmem, no, mən xoş deyirəm belə. Murat, bu yolu qaydadır. Bu yolu qaydanda sən demiş nə qədər qırıl olur. Mən qəsdən bir geçiş öldürürəm ki. Qaranlıq olacaq, başqa qaydan qaranlıq. Murat, olur. Çoxlu qırıl var, qayıtmalıyıq mütləq. İşte orasındadır ki, qaranlıq olsa, qaranlıqda qayıtsaq, qırıl mırıl olmayacaq. Başa düşürsün. Qorxma. Sen ona göre narahat olmayacaksın. Karanlıkta da qayda bilərik rahat. Biz Harun'la danışmağa gelmiştik. Ha, Harun oradadır. Ne farkı var Harun'un? Ama burada bize şey verirler. Silah verirler, özü de şey. Bir de grill. Ben de grill hoşlayıram da, özüm bilirsin. Buna bak, ölmedin sen, dalba yok. Az gözlük. Aaaa! Ama kaç gözlük var da yani bende. Yani bakı biraz, polundan biraz çok dolduran adamım. Hey, hey, Murat. Murat, özüm ölüm, buranı süpürüp gitmeden doyanda ölüm ben. Bu kadar zombi öldürmüşük. Süpürgede bu taraftakiler jitip.
Ya itif la. Görmürüm. Adam zombiler respawn olup. Yok, olabilmez. 60 tane kalır da zombi bende. Sen de bas. Öyle bende de 40 tane falan. Ben bir ara dayandım. Yok oldu bütün yığdığımız güzellikler. Zaten yolumuzun gerisinde zombiler peyde oldu. Respawn oldular okey indi. Gel indi 40 tane aslında şey eləyək. Onsuz axırıncı axıra diyalım. Hey, heç bir şey. Elə axırını eləyək. Spet eləsək qaranlığa kimi. Eləyəcəyik, narahat olma ona. Burada vaxt biraz gec gedir. Körpüdən tulladım birini. Sağdan qoydum, bir də baxdım tullandı. Mütlərim azalıb 10 dənə olucu, 11 dənədir. Sən yolun sağında get, mən solunda. Okey. Ama hamısı da sənin yanındadır. Tak, 20 dənə, 21 dənəsi lazımdır mənə. Məndə o 38 dənə qaldı. 20 də məndə. O amık arxaya qayıt dənə. Abi ta Jade deyir, gedə yataq gələk. Jade nə? Ha, yox. Xoşuma gəldi amma düşünmə tərzin. Yox, gəl arxamıza. Tam köldüm ben. Tez gayet, tez gayet, tez gayet, tez gayet. Ben önce başka yerdeyim tam. Gözde görün belki gelebilirim. Allah yok, hemen sattıramayacağım sana. Sattıramayacağım. Dedim axı düş eve gayet. Çok çıksın da. Aa patladı bir yanında prosto. Ben ne bileyim. Allah. Durduk yerde götür patladı. Allah böyle. Lan şeydi bu. Evet, survival point telefon şey değil. Bunu vururam, niye yanına gelmiyorum? Bunu vurur. Amık, bunu vururam. Teleport niye eləmirəm sen yanına? Teleport eləmiyorsan. Aha, ikisi. Bir dənəsi. Sio. Niye eləmiyəcəm teleport? Sio, brat. Ne verdim? Şey bıçağı verdi qızıldan. Ne verdi? Şef bıçağı verdi. Şef bıçağı mı? Şef bıçağı. Prosta şef bıçağı. Hele ben özü bir şey bakmak geçmedi, ben de biraz kalafdım. Kızıldan şef bıçağı verdi, buna bak. Özü yine kişi dalaşır. Buna gözde zombini mene bırak, mene bırak. Yaxşı, gidi qabaqda. Özü öldürdü. Buna bak. Amık gözdeyim, mende hele kalafdım. Buna bak, yine kişi dalaşıram. Okey, bana da lazımdı, ben de istirəm. Orada bir tane zombi var, senin qabağına gelir ha. Öldürdüm. Gel gel. Burad, mənim silahım sənkiyle güclüdür axı. Yubruq. o 30 nəfər qaldı. Gəlin buramız. Məndə vəkə korek maçetə var. Gəl. 30 dənə qaldı. İstirəm öldürəm 30 nəfər. Gəl yataq çatdıramıyorsan. Gəl. Okey. Amma duranda mənim 30 zombimi öldürür. Öldürək də burad, öldürək. Saat neçədir bu arada? Tobias, silahımı ver. Gəl sən də. Gözde, 2 dakika gözde. Gel burada öldürürsen, gel. Zaten maçet verecek bir şey. Gözde de 1-2 saniye. 1-2. Atsa gözde de indi. Yaxşı. Çok yok, atsa. Basacağım ben. Vso, indi rahatça, rahatça. Tak tak, davay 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 davay.
Şu an 3 tane kaldı. 3 tanesini öldürürüm geldim. Всё. За отличная работа, выжив всё. Вы выполнили заграждение. Ок, вургетсен. О, geldi уже. Всё, бэны вурум, ама хэлле ачып жарым. Гөр хансы слан кызылды инде. Şey daha molotok. Niye molotok? Amak. Ha olsun da random bir tane kızıl silah verir. Gel. Gel olanlar olanlardan birini kızıl alır yoksa yo, yo, verir kızıl. Verir. I'm upgraded my machete. Amak tabuna sonra çıxaq sevilə çıxaq məcbur getdim. Всё, xiyar bizə machete verməli idi. Versin de. Verdi. Şu. Stolun üstünde de prosto bir defa. Davay kabul elə. Ama yok da. Deyir ki bir res adam gel zombiler 40. 50 tane zombi öldür. Şu. Biz niye buradayız? 50 tane zombi öldürməliyik. Vəssalam. İkimiz yoksa bir nəfər? Onu bilmirəm. Ay bile yıxıldım mən. Qaldırma Murat. Qaldır Murat. İkimiz de. Ay bile ikimiz olmalıydıq. Uduzduk. Uduzduk. Kaldırmasan uduzduk. 20 saniye çatdıramırıq hali. Dur. Aha. Uduzduk. Popri pox yemedin. Bəl, vsə uduzduk. Mag sağ olsun. Son pasleri momentdə. Mag bazardı. Allah xiyar maçetemizi ver. Vidna fasonuna bak böyle büzüşmüş alıntısı yoxşuyur. Bombuşdu. Hani yoktu maçet? Dana stolun üstünde maçete var. Ne yoksa? Ay bile üçüncü defa deyir gələsən bura.